Gəncədə də görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın 95 illik yubileyinə həsr olunan Zəriflik Beynəlxalq Musiqi Festivalı keçirilir. Gəncə Dövlət Filarmoniyasının kamera zalında festival çərçivəsində ilk konsert proqramı baş tutub. Zəriflik Beynəlxalq Musiqi Festivalı Mədəniyyət Nazirliyi və Gəncə Şəhər İcra Hakimiyyətinin təşkilatçılığı ilə keçirilir. Musiqi bayramında Azərbaycanla yanaşı Rusiya, Amerika Birləşmiş Ştatları, Ukrayna və Gürcüstandan olan musiqi kollektivləri, dirijorlar və solistlər iştirak edirlər. Mən dəfələrlə Bakıda, akademik opera və balet teatrının səhnəsində çıxış eləmişəm. Gəncədə olmaq, bu festivala dəvət almaqsa xüsusilə xoşdur. Səhnə və zalın akustikası çox xoşuma gəldi. Tamaşaçılar çox istiqanlı və sənətə dəyər verən insanlardılar ki, bu da sənətçinin önəm verdiyi amillərdən biridir. Biz burada bu istiliyi, bu səmimiyyəti hiss elədik. Konsert proqramında Giuseppe Verdi, Sergey Rachmaninov, Jorge Bizet, Johannes Brahms kimi dünya şöhrətli bəstəkarların əsərləri səsləndirilib. Görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın 95 illik yubileyinə həsr olunan festivalın bədii rəhbəri, xalq artisti Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının rektoru professor Fərhad Bədəlbəylidir. Bu xanımı mən tanıyırdım uşaqlıqdan. Biz bir küçədə yaşayırdıq. O doğrudan böyük bir alim idi. Faktiki olaraq çox xəstəliklər var idi ki, o insanları xilas eləyirdi. Və musiqini çox sevən bir insan idi. Özü çalırdı piyanoda, özü oxuyurdu. O evdə həmişə musiqi səslənir. Ona görə Zərifə xanımın yubileyi məncə böyük bir hadisə. Ona görə bu Zəriflik festivalı təşkil eləmiş. Bu gözəl filarmoniyada belə bir festivalların olması çox lazımdır. Həm də ki, bu insanlar özünüz də gördünüz, çox gözəl qarşılandılar. Yəni, uzun illərdir ki, Gəncədə belə şeylər yoxdur, amma mən düşünürəm, bu birinci yox, bu axarıncı olacaq. Aprelin 30-una dək davam edəcək festivalın rəsmi açılışı isə bugün Gəncə Dövlət Filarmoniyasının böyük səhnəsində olacaq. Gülnar Fazilqızı, Emin Məmmədzadə, Gəncə.